Zəfəri bizə yaşadanların əziz xatirəsi bizim üçün daim əzizdir. Şəhid və qazi ailələri dəstək olmaq da hər birimizin üzərinə düşən mənəvi borcdur. Dövlət səviyyəsində bu kateqoriyadan olan ailələrin sosial qayğıları hər zaman diqqətdə saxlanılır. Məşğulluqlarının təmini ilə də bağlı xüsusi layihələr icra edilir. Qazi və şəhid ailələri üçün özünü məşğulluq proqramı çərçivəsində fərdi təsərrüfatlar yaradılıb. Göygöl və Samux rayonlarındakı belə təsərrüfatlarla tanışlıq məqsədi ilə mediatur təşkil edilib. Göygöldə yaşayan vətən müharibəsi iştirakçısı kapitan Samir Hüseynov da bu proqramdan yararlananlardan biridir. Hüseynovlar ailəsi istehsal sahəsi yaradıblar. Şimdi mən müraciət elədim məşğulluq İdarəsinə ki, onun ailəsini yaxşı dolandırmaqdan ötürü daha yaxşı sıxıntı çəkməsi. Məşğulluq idarəsi dərgahlar, qapı pəncərə düzəltmək üçün dərgah verdi bizə. İndi onu işlədirik, onun qazancı olanda onu uşaqlar üçün xərcləyirik. Özünü məşğulluq proqramı çərçivəsində Gəncənin şəhid oğlu Samir Abdullayevin ailəsinə də kiçik təsərrüfat yaradılıb. Şəhidin atası İlham Abdullayev dəmirçiliklə məşğul olacaq. O, avadanlıqlarla da təmin edilib. Məşğulluq idarəsinin nümayəndələri də gəlmişdi və müəyyən təkliflər elədilər. Yəni, bildilər ki, sustayam. Mənim də avadanlıqlarım çox köhnə olduğu üçün istismara yararsız idi. Çox sağ olsunlar, minnətdaram. Təzə avadanlıqlarla təmin etdilər. İndi hal-hazırda mən o avadanlıqlarla ailəm üçün çörək pul qazandım. Mediatur iştirakçıları Samux rayonundan olan şəhid Elvin Məmmədzadənin ailəsinin arıçılıq təsərrüfatında da olublar. Bu ailə də dövlət dəstəyi hesabına aktivlərlə təmin edilib. Gələcəkdə Allahın köməkliyini əlbəttə ki göstərər. Biz çünki arı ailəsini çox yeni almışıq, 1-2 ay. 3 ay olar ki, almışıq. Arı ailəsi əlbəttə ki, ildə 2 dəfə ancaq yaz başı və payız qabağı məhsul verdiyinə görə, indi Allahın köməkliyindən gələcəkdə bunun öz bəhrəsini verəcəyini düşünürəm. Hazırda 41 paket üzrə Dövlət Məşğulluq Agentliyi tərəfindən bu kateqoriyadan olan vətəndaşlara və onların ailə üzvlərinə dəstək verilir. Ümumiyyətlə, post-müharibə dövründə 5320 nəfər üçün özünü məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. Bundan başqa, şəhid ailəsi üzvləri və qazilərin məşğulluğunun təmin olunması məqsədi ilə bu ilin iyun ayından etibarən məşğulluq marafonuna start verilib. Bu marafon çərçivəsində də 527 işə götürən tərəfindən 2747 vakansiya təqdim olunub və təqdim olunan vakansiyalardan artıq 801 nəfər müvafiq işlərlə təmin olunub. Özünü məşğulluq proqramına bütün ölkə üzrə qeyd etdiyim kimi 5320 nəfər vətəndaş cəlb olunub ki, onlardan da 700 nəfəri məhz Gəncə və Göygöl şəhərləri üzrə şəhid ailəsi və qazilərimizdir. Bütün bunlarla yanaşı bugünə kimi qazi və şəhid ailələr üzvlərindən təxminən 2000 nəfər münasib işlərlə təmin edilib. Xaliq Qurbanlı, Sədan Zeynalov, Nuray Mustafa, Xəbərlər. Xərçəng xəstəliyindən